Salam, Real İnterviyə efirdədir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev öz müraciətlərində dəfələrlə vurğuladı ki, Azərbaycanın vətən müharibəsində qazandığı qələbə əslində dünya azərbaycanlılarının qələbəsidir. Yəni, bu qələbədə hər bir, dünyada yaşayan hər bir azərbaycanlının bir payı var. Amma bu pay necədir, hansı səviyyədədir və ümumiyyətlə vətən müharibəsinin getdiyi bu dövrdə dünya azərbaycanlılarının əlaqələndirilməsi, onların da məhz öz haqq səslərini yaşadıqları ölkədə qaldırması yaxud Azərbaycana göstərdikləri dəstək hansı səviyyədə olub? Bu və digər məsələləri müzakirə etmək üçün studiyamıza MİR Beynəlxalq Humanitar Cəmiyyətinin prezidenti, tibb bilimləri doktoru Ağabəy Azərbaycanlı dəvət eləmişik. Ağabəy müəllim, hər vaxtınız xeyir. Təşəkkür edirəm. Ağabəy müəllim, siz 90-cı illərdə də Azərbaycana gəlmişdiniz və video görüntülər var. Harada ki, siz demək, yardımlar göstərirsiniz. Həm pul, həm tibbi ləvazimat və s. Bax, gəlin o 90-cı illərdən başlayaq. Necə oldu gəldiniz Azərbaycana? Bəli. Əvvələn ki, mən bir-iki kəlmə deyim. Mən familim Ağabəy Azərbaycanidir. Atamın adı Azərbaycanidir. Onun üçün atamın adının hörmətinə də olsa, Azərbaycan mənim məmləkətimin bir quşəsi sayılır, başı sayılır. Mən əvvəl dünyada 67 ildir yabancılarla, amerikalılarla işləyirəm, 65 ildir də amerikalıyam. 40 ilə yaxındır da almanam. Əvvəl gərək öz məmləkətimə xizmət eləyəm, baxam, yəni Azərbaycana sonra da. 1988-də ki, Qorbaçov bilə-bilə İravanın zəlzələsində Amerikan 3 uçaq dolu silah və ayrı yardımlar göndərdi. Mənim eşim Krista, o Birləşmiş Millətlərin FAO şefiydi və o dedi ki, bunlar plan hazırlayıblar ki, Azərbaycanı aradan götürsünlər. Aha. Və o zamandan ben əlimdən nə qədər gəlirdi yoldaşımla bərabər Almanya'da birinci dəfə Leyla Şərifova ilə bir diaspora konserti qoyduq. Çünki sonra 1990'da bunlar deyirdilər ki, Azərilərdir ki, Kəlbəcərdə Kəlbəcəri Ermənistan məmləkəti göstərirdilər və göstərirdilər ki, Azərilər Kəlbəcərləri kəsir, doğurur, öldürür. Yalan məlumatlar yayırdılar. Bəli, yanlış məlumatlar yayırdılar. Bəli. Biz o mövqədən birinci işimiz bu oldu ki, göstərək, yox, bu yanlışdır. Maalesef bilirsiniz ki, bütün dünyada Hristiyan klub var və media Hristiyanlarlandır. Biz müsəlmanları əzmaq üçün əllərindən gələn yalan palanı düzəldirlər. Aha. Və mediada onların əlindədir. Onun üçün biz başladıq orada konsertlər birinci dəfə qoymağa. Və Zeynəb xanım, Lütfiyar İmanov, Allah rəhmət eləsin Lütfiyar bəyə, ondan neçə, iki dəfə, sonra Hıraman, Fidan, Brilliant və bir sürü sənətçiləri, Cavanşir Məmmədov, Adil Bağırov, bunların hamısını gətirib və orada, Almanyada gözəl diaspora konsertləri qoyduq və Azərbaycanın mədəniyyətini göstərdik. Amerikada konsert qoyduq, İngiltərədə konsert qoyduq, neysə. İkinci dəfə mən 1989-da ki, Cənab Vəzirov o zaman prezident idi. Ona birinci katib idi, bəli. Bəli, bəli. Məktub gətirdik ki, mənim bir oğlum ki, İranın ordu başqanı idi şah vaxtında, 6 milyon dolarlıq hazırlamışdı silah və qərar oldu ki, bunu gətiraq və
orada Xan kəndinin havaalanını bağlansın və o Laçın koridoru bağlansın ki, ermənilər silah gətirəməsinlər Qarabağa. Və amma Vəzirov qəbul eləmədi və onun mavini qəbul eləmədi. Bu il yıl başında ki mən Moskvaya getmişdim xanımla, Vəzirov gəldi mənim görüşümə və mən dedim biləsinə, sənin yanlışın səbəb oldu ki, Azərbaycan bu günə düşdü. Ondan sonra biz 20 yanvarda getdik, bir sürü Azəri ilə getdik Rusiya səfirinin yanına və dedik, bu nə işdir? Tankla siz gəlirsiniz, bizim milləti öldürürsünüz. Biz neçə doktor gedək kömək eləyək. Dedi ki, yox, heç kəs ölməyib bir şey və hətta viza da istəmirdi belə. Neysə, biz gəldik buraya və o zamandan mən cəmiyyət qurdum. Əvvəl Alman-Azərbaycan cəmiyyəti qurdum xanımımla və Yezdən var idi, Profesor Hermann von Lessen. Və buraya gəldik və başladıq burada işləməyə və köməyə. Dəyişik işlər, əvvələn ki, 250 Qarabağ yaralısını tədavi etdik, 200-dən çoxunu İrana göndərdik, ayrı Əfsəncani ilə danışdıq. Tədavi üçün ora göndərdiniz? Bəli, bəli, ora. 50-sini Almanyada özüm tədavi etdim, 50-sini də burada xəstəxana açdıq. Biz ilk öncə Respublikanski xəstəxanadan başladıq, sonra cənab prezident gəldi, Heydər Əliyev, o bizə Belçikada birinci dəfə görüşdük. Hətta mən buraya 5 dənə Azintrans birdən göndərirdim kömək və burada dedilər, götürün hər yerə, zonalara paylayın, pulumuz bitdi. O zaman da cənab Azərbaycanın elə büdcəsi yox idi, amma cənab prezident dəstur verdi, Fuad Quliyev o zaman başbaxan idi, bizə 15 milyon dolarlıq kömək elədirə buradakı şoförlərə verdik ki, Azintransları və köməkləri götürək və paylayaq. Sizə ərz edeyim ki, ondan başqa biz birinci dəfə 1990-da Tofiq İsmailovdan məktub aldıq, Azərbaycanı dünyaya tanıtmaq və Almanyaya tanıtmaq üçün götürdüm, prezident rəva verdim ki, siz xayiş edirəm, Azərbaycandan əskidən sizlər gəlmişsiniz Zeynəlabidin Təqiyyov vaxtında burada çox kar götürmüşsünüz, Rothschildlər, qrup qardaşları filan bir sürü və tanıtdıq. Sonra Alman səfirini buraya gətirdik və mən sekreterimi verdim ona kömək üçün. Səfirlik açıldı burada, mən kömək elədim. Və Hüseyin ağa gəldi, Sadıqov oraya, onu da götürdüm, ona maşın verdim, bilmirəm. Yəni, dəstək göstərmişsiniz. Bəs, ağa bəy müəllim, cəbhə bölgələrinə olan səfərləriniz barədə, bax, mən Kəlbəcəri siz qeyd elədiniz bayaq xüsusilə. O zaman cəbhə bölgələrində də çox yerlərdə oldum, kömək elədim, qaçqın, göçqün və şeylərə və məcburi bu insanlar ki, orada evlərindən, eşiyindən olmuşdu. Çox kömək elədim və 2-3 dənə xəstəxanada biz başladıq işləməyə və cəbhə bölgələrində də çox oldum o moğa. Ondan sonra eyni zamanda onun üçün ki, tibbi qabağa geçsin, 200 dənə tələbəyi götürdüm orada öz universitə xəstəxanamda. Orada göstərdim və burada da aşağı yuxarı mən işlədim. 2003-də gəldi, cənab prezident dedi ki, biz artıq yardıma ehtiyacımız yoxdur, humanitar yardıma. Biz know-how-a ehtiyacımız var. Biz inşallah bir gün olacaq ki, Azərbaycan ayrıya. Onu dedikdən sonra mən də Yeznəmlə bərabər, yoldaşımla bərabər burada Beynəlxalq Üniversitəsində orada bir dənə xəstəxana açdım. Və 4 milyon yarımlıq bütün təchizatı gətirdik, Üniversitə xəstəxanası açdık. 2008-ə qədər orada biz
mütəxəssis yetişdirirdik. Maalesef oranın rektoru biraz dürüst adam deyirdi. Biz orada kalamadık ve oradan çıxdıq. O zamandan sonra da yine Uni Klinik'de ben ilde 3 dəfə, 4 dəfə, 5 dəfə gelirdim. Həmişə də özümle ne dava, derman, her şey getirirdim ve xalqa bakırdım. Ağa bəy müəllim, baxın, bu vətən müharibəsində də bəli. Siz geldiniz ve bir neçə gündür ki Bakıdasınız. Bəli, daha doğrusu bəli. Müharibə bitdiyi ərəfədə geldiniz ve qeyd etdiyiniz kimi bu dəfə də müəyyən yardımlar etmişsiniz. Bəli. Biz istərdik bilək məhz o yardımlar barədə. Yəni geldiniz, o yardımları etdiniz, hansısa görüşləriniz oldu, yaxud gələcəkdə hansı yardımların edilməsi bəli. Planda var. Bax bu son dövrü bir qədər gəlin təfərrüatını izah edək. Aha. Bəli. Baxın, bir maalesef eskiden mənə hər il viza verirdiler. Çünkü o zaman Allah rahmet eylesin. Heydər bəy dedi ki, sana gel bu kadar 10 ildir gelirsen Azerbaycan vatandır. Mən dedim, cənab prezident. Heydər Əliyev. Bəli, bəli. Cənab prezident, mən əgər alsam, o vaxt beynəlxalq humanitar cəmiyyətin statüsündən düşərəm. Onun için her il mənə viza verirdiler. Ve ta mənə viza, mən bunları, mən xanımım Birleşmiş Milletler'e yazdı Qarabağ adıyla. Çünkü bunlar Azerbaycan'a hiç istemirler kömək eləsinler. Hamısı Ermənistan'a kömək eləyir. Ama mən Alman yardım şirketini tanıram. Biz çevirdik onları ve cüz'i pulla çok bütün ki mən öz başımla bütün bindədən tutmuş, cərrahi vəsilələrindən tutmuş, o ki lazımdır əskərlər üçün. Bir de əskər biraz da əskərə bilmirəm libastan, fənərdən, corabdan, şapkadan nə ki mənim imkanlar çərçivəsində bəli. Gətirdim. Burada əvvəl orduya verdim. Sonra İlxan bəy vardı, polkovnik, ona yardım götürərkən o dedi, mən səni tanıram, Beyrus Səfər Əliyevlə mən 94'də işləmişəm, səni o moğadan sən polis xəstəxanasını qurmuşsan, belə çox kömək eləmişsən. O vaxt onu gördüm. Sonra sərhəd qoşunlarında bir cavan polkovnik vardı, Kenan bəy. Kenan da dedi ki, baba sən məni 95'də o birisi kızlarla Almanya'da götürüp öğretmişsin. Ben ona kömək verdim. Sonra bizim benim dostlarım var. Bir çok vatanperver oğlandı Adil Əliyev. O dedi ki Füzuli rayonda onun çok dövüşçüleri filanları var. Onlarla beraber gittim Füzuli'ye, ondan sonra Sərhəddə, ondan sonra Beyləqana, Hüradiz'e, oralara kömək götürdük. İndi də bəkləyirəm ki, həm Şuşadan, həm də Ağdamdan və Qubadlıdan, çünki Qubadlı da, mən 20 min Qubadlı Sumqayıtda qalırdı. Və mən cənab prezident o moğa məndən istədi ki, sən gəl Amerikadan 907'yi qıra bilib onlardan kömək gətir. Mən də getdim oğlumun köməyi ilə bərabər o golf oyunu, oğlum Amerikalıdır senatorlarla, Madeleine Albright'dan 13 milyon dolarlıq kömək gətirdim və Sumqayıtda biz bir klinik qurduq və orada 20 min Qubadlıda Sumqayıtda yaşırdı qaçqınlar. Və Qubadlının da ayırmışam ki, onlara da ya özüm gedim ya göndərim. Ümumiyyətlə, Ağabey müəllim, baxın siz bütün bu xronologiyanı deyirsiniz. 88'dən bu yana son dövrə qədər olan etdiyiniz yardımları deyirsiniz. Ümumiyyətlə, baxın bu yenə də deyirəm, bu müharibədə qazanılan qələbə dünya azərbaycanlılarının əslində qələbəsidir. Bəs dünya azərbaycanlılarının bu qələbədə olan rolu, onu necə qiymətləndirirsiniz? Yəni, baxın, başqa bir
tutaq ki, başqa ölkələrdə, yəni siz yəqin ki, müşahidə elədiniz orada yaşayan soydaşlarımızın münasibətini, yəni küçələrə çıxdılar, bayram etdilər, amma işin mahiyyətinə varanda o yardımlar filan, yəni daha nələri müşahidə etdiniz siz? Şimali Azərbaycanlar azdır, təzə ki, komünist gedəndən sonra gediblər. Xaricdə o qədər yoxdur, xaricdə. Çox azdırlar. Ermənilər çoxdurlar, maalesef. Məsələn, Fransada fəqat erməni. Erməni lobbisinin təsiri güclüdür Fransada, bəli. Bəli, hər yerdə. Çünki bizim vəzifəmiz, bizim qeyrətimiz, bizim şərəfimiz gərək göstərsin onlara ki, biz də məmləkətimizi səviriq. Bəli. Biz də istəyirik. Və mən hər zaman bu arzudaydım, çünki bir dəfə cənab prezidentlə gördüm, bu arzudaydım ki, bir gün torpaqlarımızı heç olmasa geri ala bilək. Allahdan çox məmnunam, Allahıma şükr edirəm. Bu mənim üçün ən böyük bir bayram kimidir ki, cənab prezident, yol xanımı və bizim qeyrətli əskərlərimiz, döyüşçilərimiz eləyə bildik torpağımızı geri alaq. Bu çox mühimdir. Amma inşallah bundan sonra ayrı adamların ki, ayrı gözləri var bu münasibətlə, inşallah bizim cənab prezident atasının siyasətinin bayrağı altında onları qoymaz ki, onlar bu işə əl qoysunlar. Ağabey müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə və Azərbaycana gəldiyinizə görə və bu cür dəyərli sözlərə, bu yardımlara görə bir daha. Bəli, xahiş edirəm. Studiyamızın qonağı, tibb elmləri doktoru, MİR Beynəlxalq Humanitar Cəmiyyətinin prezidenti Ağabey Azərbaycanı idi. Salamat qalın, Qarabağ Azərbaycandır.